Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Laf TV nifrində müzakirədir. Sizinlə mənəm Ləman Ələşrəf qızı və əlbəttə Rusiya-Ukrayna cəbhəsindəki vəziyyətlə davam edəcəyik. Ukrayna Lipetsk 2 aerodronunu partladıb və Ukrayna PUA-larının indirdiyi zərbələr nəticəsində Lipetsk 2 aerodromunda 700-dən çox idarə olunan aviabombanın saxlanıldığı ambarlar partlayıb. Bu barədə Uniona məlumatlı mənbə xəbər verib. Xüsusilə də bu gecə Ukrayna Təhlükəsizlik Xidməti, Ukrayna Silahlı Qüvvələri və Xüsusi Əməliyyat Qüvvələri ilə birlikdə Rusiyanın Lipetsk 2 hərbi aerodromuna hücum həyata keçirilib. Hücum olunan aerodromda 700-dən çox idarə olunan aviabombanın saxlanıldığı ambar, bir neçə döyüş təyyarəsi, helikopter olub, Ukrayna PUA-larının zərbəsindən sonra güclü partlayış baş verib və nəticədə aerodromun böyük hissəsində zəncirvari partlama və geniş miqyaslı yanğın yaranıb. Lipetsk 2 hərbi aerodromunda yerləşdirilən təyyarələrin əksəriyyəti havaya qalxmağa imkan tapmayıb. Məlumatlı mənbənin Uniona verdiyi məlumatdır. Qeyd edək ki, yerli hakimiyyət orqanları partlayışı təsdiqləyib və yaxınlıqdakı yaşayış məntəqələrinin sakinlərinin də təxliyə edildiyini elan edib. Və bu arada, əziz tamaşaçılar, daha bir xəbər isə Atakamslarla bağlı yenə də Rusiya ərazisinin vurulmasına artıq istənilən icazədir və bununla bağlı dediyim kimi, xüsusilə Rusiya poligonu artıq vurulub Atakamslarla bağlı. Amma az əvvəl olan informasiyada bildirilirdi ki, Atakamslardan icazə üçün Ukrayna tərəfi ABŞ-dan icazə istəyib. Ukrayna ordusu, demək ki, GMLRS raketləri və Atakamsla Zaporojye bölgəsindəki Rusiya poligonuna hücum edib. Ukraynanın Telegram kanallarında bununla bağlı videolar yayılıb. Məlumata görə itkini hesablamaq çətindir, amma kadrlardan onların çox olduğu görünür. Və bu arada onu da diqqətinizə çatdırım ki, hazırda, əziz tamaşaçılar, Ukraynanın Rus kolonunun darmadağın edilməsinin də görüntüləri var və az əvvəl daha bir informasiyada paylaşıldı ki, Kursk'da fövqəladə vəziyyət elan olunub. Belə xəbərlərimiz hər halda bu xüsusdadır və mən düşünürəm ki, bu mövzuyla da deməli, biz gündəm müzakirəsinə başlayacaq. Sizdən ricam verilişimizi lütfən bəyənin və paylaşın. Mən sadəcə bütün informasiyalara baxmaq istəyirdim. Son dəqiqə xəbərlərini də səsləndirəm, ondan sonra qonağımızı salamlayaq. Və əziz tamaşaçılar, deməli, Ümid Partiyasından Talih Əliyevlə söhbətimizə məhz bu nöqtədən başlayacaq. Xoş gördük, Talih bəy. Xoş gördük, Ləmən xanım. Xoş gördük, dəyərli Laf TV izləyiciləri. Deməli, çox ciddi xəbərlər var. Çox ciddi xəbərlər, hansı ki, bəlkə də 3 il ərzində, yəni Ukrayna-Rusiya cəbhəsində Ukraynanın hücuma keçməsi ilə bağlı belə bir informasiyalara biz deməli, şahitlik etməmişdik. İlk dəfədir ki, bu illər ərzində Ukraynanı biz hücumçu rolunda görürük və Kursk'da, orada hətta bir şəhər də daxil olmaqla 20-yə yaxın kənd ələ keçirilib və hətta bildirilir ki, 100 kvadrat kilometrdən çox məsafəni, yəni ərazini Ukrayna alıb. Yeri gəlmişkən diqqətinizə çatdırım ki, Pentagon bunu artıq eskalasiya hesab etmir, yəni onların elə bir açıqlaması da var. Sizin aləminizdə siz necə düşünürsünüz? Bu eskalasiyadır mı, yoxsa Ukraynanın, belə deyək, qisasıdır mı? Nədir? Hər halda bunun bir adına da biz hər halda tapmalıyıq. Eyni zamanda Ukraynanın birdən-birə, belə deyək, belə revanş götürməsi. Yəni, Rusiya buna necə göz yuma bildi, niyə bu əməliyyatdan xəbərlər olmadı və yaxud necə oldu bilər ki, Ukrayna 3 il ərzində zaten o silahlar verilirdi. Yenə də yəni, bir qeyri-adi, bir səhv etmirəmsə, bir F-16-ların verilməsidir. Və bu F-16-lar da rol oynadı bu məsələdə. Buyurun. Çox sağ olun, Ləman xanım. Çox doğru qeyd elədiniz ki, çox mühüm informasiyalar, çox mühüm hadisələr baş verir. Və hətta mən dərdim ki, qlobal aləmdə baş verən bu kimi mühüm hadisələr hətta yaxın gələcəkdə ölkəmizin həyatında ən əhəmiyyətli bir prosesin başlanmasını belə kölgədə saxladı. Siz bilirsiniz ki, 1 sentyabr Azərbaycanda növbədən kənar parlament seçkiləridir və bugün rəsmən
bu parlament seçkilərinin təşviqat mərhələsi başlayırdı. Danışacaq. Yox, mən ona toxunmaq istəmirəm. Sadəcə sizin toxunduğunuz hadisələrin əhəmiyyətindən danışmaq istəyirəm ki, həqiqətən də bugün media olaraq sizin üçün də, ekspert olaraq bizim üçün də, izləyicilərimiz üçün də bugün Rusiya-Ukrayna arasında yaşananlar digər mövzuları üstələnmiş vəziyyətlərdir. Bu, təkcə Rusiya ilə Ukrayna arasında baş verən hadisələr deyil, bu gerçəkdən uzun müddətli barəsində danışılan 3-cü dünya müharibəsinin başlanmasını sürətləndirən ciddi hadisələrdir və demək istərdim ki, həqiqətən də proseslər heç də yaxşı olmayan bir istiqamətdə inkişaf edir. Biz hazırda beynəlxalq aləmdə baş verən hadisələri boks idmanı növü üzərindən bənzətmə ilə şərh etsək, boksda belə bir qayda var ki, güclü boksçular sağı göstərərək sola zərbə endirirlər. Son günlər bilirsiniz ki, daha çox xüsusilə də Həmasın keçmiş lideri Haniyənin Tehranda suiqəstə uğraması nəticəsində baş verən hadisələr istər-istəməz beynəlxalq səviyyədə İranla İsrail arasında yeni hərbi qarşıdurmanın, yeni bir yaxın şərqdə 3-cü dünya müharibəsinin başlanmasının məhz yaxın şərqdə olacağı ilə bağlı gündən günə ehtimallar artırdı. Hətta Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi belə, mən deyərdim ki, dünya dövlətlərinin əksəriyyətindən biz Azərbaycan dilli xəbər segmentindən izləyirdik ki, Livana hətta son günlər İsrailə belə vətəndaşlarının səfər etməməyə çağırırdı, orada olan vətəndaşlarını dərhal bu əraziləri tərk etməyə çağırırdı, tərk edə bilməyənlərin əhalinin kütləvi toplaşdığı yerlərdən uzaq olmağa çağırırdı. Yəni, bütün nəzərlər yönəlmişdi Makedonla Namiqin savaşına. Belə bir vəziyyətdə tamamilə gözlənilmədən Rusiya-Ukrayna cəhbəsində müharibənin 3-cü ilinin gedişində gözlənilməyən bir hadisə baş verdi və sizin də qeyd elədiyiniz o informasiyadan ki, bir şəhər, 20-yə yaxın kənd və 100 min kvadrat kilometri ərazi, bu bir Azərbaycan demək deyil. Bu bir Azərbaycan, üstəgəl bir Ermənistan deməkdir ki, bu boyda bir ərazinin aşağı-yuxarı Ukrayna silahlı qüvvələri tərəfindən belə deyək də, ələ keçirilməsidir. Bu eskalasiyadır, eskalasiya deyil. Bilirsiniz ki, bir ay təxminən bundan öncə İsveçin təşəbbüsü ilə İsveçdə Ukraynaya həsr olunmuş bir sülh samiti keçirildi və düzdür, bu sülh samitinə Rusiya tərəfi dəvət olunmamışdı. Amma Rusiya rəsmlərinin açıqlaması oldu ki, hətta biz növbəti sülh samitinə də qatılmayacağıq. O xəbərdə biz yerli media nümayəndələrinə şərh edəndə bunun səbəbini onda göstərdik ki, tərəflərin münaqişənin həllinə bağlı baxışları daban-davana ziddir. Ukrayna tərəfi ərazi bütövlüyünün təmin olmasını istəyir, Rusiya yeni reallıqların qəbullanmasını istəyir. Bu, Rusiya üçün yeni bir reallıqdır, yəni bu eskalasiya deyil. Rusiya 2014-cü ildə Kırım başda olmaqla Ukraynanın Donetsk və Luganska ərazilərini işğal edərək orada qondarma Xalq Respublikası adlı qurumlar yaratmışdı və 2022-ci ildən sonra başlayan yeni xüsusi hərbi əməliyyatların nəticəsində bilirsiniz ki, digər iki vilayəti də işğal olundu və dırnaqarası bir referendum keçirilərək bunlar Rusiyanın yeni vilayətləri halına gətirildi. Bugün bu proseslər baş verir. İrəliyən dövrdə nə baş verə bilər? Yəni, Ukrayna ordusu tərəfindən ələ alınmış ərazilərlə bağlı. Bu ərazilərdə Ukrayna tərəfi müdafiə xəttini yaxşı təşkil edə bilsə, siz xatırlayırsınızsa, bizim daimi izləyicilərimiz də, ictimai siyasi prosesləri izləyən hörmətli izləyicilərimiz də yaxşı xatırlayırlar ki, ilk dəfə Ukrayna ərazisindən Rusiyanın elə Kursk vilayətinə keçən qüvvələr Rusiya Vətənpərvərlər Korpusu, Rusiya Azadlıq Regionu adlı ruslardan ibarət olan, hazır ki, Rusiya hakimiyyətini bəyənməyən, onların dəyişdirilərək, Rusiyanın, belə deyək də, onların təbirində desək, azadlığa çıxmasını istəyən rus vətəndaşlardır, rus könüllərdir. Və sonraki dövrdə bu iki qruplaşmaya üçüncü bir Rusiya vətəndaşlarından ibarət formalaşan bir hərbi birləşmə də qatıldı. Sibir batalyonu deyilən bir batalyon da qoşuldu. Ola bilər ki,
Yəni mən iki ssenari kimi görürəm. Hadisələrin o gedişindən çox şey asılı olacaqdır ki, Ukrayna tərəfi bu gün ələ keçirdiyi ərazilərdə müdafiə xəttini gücləndirə bilsə, oranı uzun müddətli qoruyub saxlaya bilsə, orada vaxtı ilə Rusiyanın Ukraynaya qarşı tətbiq etdiyi Luganskə və Donetskə xalq respublikalarının modelində bir yeni rejim yaratsın, rusların özündən ibarət yerli idarəçiliyi və müdafiənin əsas ağırlığını onlara təhvil versin və yaxud da ki, Rusiyanın ikinci, belə deyək də, xüsusi hərbi əməliyyatlardan sonra, Ukraynaya qarşı ikinci, belə deyək, təzavüzündən sonra keçirmiş olduğu referendumla həmən əraziləri Ukraynaya qaçsın. Yeri gəlmişkən, mən bir məlumatı çatdırım hörmətli izləyicilərimizin nəzərinə. Keçən ilin, səhv etmirəmsə, qışında idi. Rusiyanın parçalanması ilə bağlı bir ATƏT-in də bir toplantısı olmuşdu. Rusiyanın xalqları həbsxanası adlandırılmışdı və Rusiya xalqlarının, xüsusilə də Rusiyadakı qeyri-rusların Ukraynadakı müharibəyə zorən cəlb olunması ilə bağlı bir narazılıq ifadə olunmuşdu ATƏT tərəfindən. Bu açıqlamanın ardınca Ukrayna prezidenti Zelenskinin maraqlı bir açıqlaması olmuşdu. Rusiyanın 8 vilayətini Rusiyanın içərisindəki Ukrayna əraziləri adlandırmışdı. Bura elə həmən Kursk idi, Voronej idi, hətta Rostov və Stavropola qədər olan ərazilərdir. Mən o digər oblastların, Bryansk idi, 8 dənə oblast idi ki, bunları Rusiyanın belə deyək də, əsarətində olan, nəzarətində olan Ukrayna torpaqları adlandırırdı ki, bu o deməkdir ki, sabahlarım həqiqətən də müharibənin gedişində Rusiya tərəfinin məğlub olması baş verərsə, Ukrayna tərəfi bu əraziləri özünün ərazisinə qatmaqda iddialı və israrlı görünür. Və bu günlərində müharibənin gedişində 180 dərəcə dönüş kimi qiymətləndirə biləcək bu hadisənin baş verməsi şübhəsiz ki, Ukraynanın həmin iddialarına doğru addım-addım, səbirlə, təmkinlə, həm də davamlı olaraq irəliləməsini göstərsək kimi qiymətləndirə bilərik. Amma bayaq dediniz ki, 3-cü dünya müharibəsi filan. Yəni bu, belə deyək də, yəni Rusiyanın düzdür. Hələ ki, çox sakit və təmkinli şəkildə həm də hiss olunur ki, sarsılıblar da xeyli dərəcədə, amma çox açıqlamaları yoxdur. Çox sağ olun. Yəni, Rusiya sakit deyil, Rusiya səbirli deyil. Amma gözlənilməz olur bu hadisə. Rusiya şokdadır. Şokdadır. Rusiya şokdadır. Bundan əvvəlki hərbi əməliyyatlar zamanı siz xatırlayırsınız, hətta Ukrayna ordusu işğalda olan Ukrayna torpaqlarına 1-2-3 kilometrlik məsafə irəliyəndə, işğaldan azad eləyəndə biz həm Rusiya Təhlükəsizlik Şurasının sədr müavini keçmiş Rusiya prezidenti və Rusiyanın baş naziri olmuş Medvedevin dilindən xüsusilə də son zamanlar elə Rusiyanın hazırki prezidenti Putinin dilindən Rusiya tərəfinin taktiki nüvə silahlarının istifadə etməsi ilə bağlı bəyanatlarına şahid olurdu. Bugün bunun açıqlanmaması, qeyd elədiyim kimi, Rusiyanın təmkini deyil. Bu, artıq Rusiyanın bir panik vəziyyətdə olmasıdır. Rusiyanın, sizin də qeyd elədiyiniz kimi, dərin bir sarsıntı içərisindədir ki, atacağı addımları elə bir hesablama eləmək istəyir ki, bu, Rusiya üçün, Rusiyanın hazırki siyasi elitası üçün növbəti uğursuzluğa, növbəti rüsvayçılığa gətirib çıxartmasın. Amma sizin də qeyd elədiyiniz kimi, son zamanlar Ukrayna tərəfində dəyişiklik kimi gözündən görünən F-16-ların Ukrayna ordusuna verilməsidir. Hı. Amma mən deyərdim ki, bundan da vacib olan, bundan da əhəmiyyətli olan, son elə əslində müharibə başlayandan qısa bir müddət sonra Ukrayna ordusunun xüsusi təyinatlı qüvvələrinin həm Böyük Britaniyada, həm Almaniyada, həm Avropanın ayrı-ayrı ölkələrində müxtəlif sahələr üzrə, yəni həm pilot kimi, həm hava hücumundan müdafiə sahəsinin mütəxəssisləri kimi, həm xüsusi təyinatlar kimi təlimlərə cəlb olunurlar. Özdə qısa müddətli təlimlər 3 aydan 6 aya qədər, yəni uzun müddətli dövrə əhatə edilibdir. Bu baxımdan biz Ukraynanın bu hərbi əməliyyatlarının dayandırılacağı bir hal ola bilər ki, Rusiya bu şokdan ayrılsın. Rusiya şokdan ayrılması ilə də yanaşı ən azından istifadəyə cəhd etsin və yaxud da ki, ola bilsin ki, hansısa əraziyə taktiki nüvə başlığından istifadə etsin ki, bu da çox təhlükəlidir. Əslində, bax, şoka girməsinin bir səbəbi odur ki, Rusiya tərəfini istər Amerika Birləşmiş Ştatları olsun, istər Rus siyasətçilərinin ifadə elədiyi kimi kollektiv qərb, başda da NATO olmaqla nüvədən istifadə edəcək təqdirdə qarşı tərəfində cavab zərbələri indirəcəyindən, indirməyəcəyindən daha doğrusu əmin olmadığına görə, bu məsələdə ciddi tərəddüdləri olduğuna görə bu kimi iri miqyaslı bir hərbi əməliyyatlardan növbəti adımlar atmaqdan çəkinirlər. Bu kifayət qədər Rusiyanın həm ordusu üçün, Rusiyanın bir imperiya
ambisiyası olan bir dövlət elitası üçün sarsıcı bir zərbədir. Yəni bunun hətta belə deyək də o ərazilərin yenidən Rusiya tərəfə qazandırılması bu rüsvayçılığı Rusiyanın həm indiki hakimiyyətinin, həm də mən deyərdim ki, gələcək nəsillər üçün ciddi bir baş uzalığı deyir, ciddi bir məğlubiyyətdir. Deməli, əziz tamaşaçılar, bu arada Kurskda bayaq da dedik, federal səviyyədə fövqəladə hal elan edilib və Talib bəy, bu federal demək ki, səviyyədə fövqəladə hal nə vaxt edilir? Bildirilir ki, federal fövqəladə vəziyyət qurbanların sayı 500 nəfərdən çox olanda və dəymiş ziyan 500 milyon rubldan çox olanda edilir və Kursk vilayətində, yəni vəziyyət, federal fövqəladə vəziyyət kimi artıq təsnif edilir, məlumat isə Rusiyanın Fövqəladə Hallar Nazirliyi yayıb və bundan əvvəl bölgədə regional fövqəladə vəziyyət rejimi qüvvədə idi, indi isə vəziyyət federal fövqəladə vəziyyət kimi təsnif edilir və bunun da açıqlaması var, yəni vəziyyət qurbanların sayı 500 nəfərdən çox olanda dəymiş ziyan isə 500 milyon rubldan çox olanda elan edilir. Elə bu özü artıq o vəziyyətin nə qədər dramatik olduğunu yəni, göstəricisidir. Çox doğru gedirsiniz. Əgər 100 min kvadrat kilometr ərazi işğal olunursa, orada dəymiş maddi ziyan həmən qanunun tələblərində göstərilənin 10 qatı, bəlkə də 100 qatıdır. O ki, qaldı 500 nəfər, elə biz ayrı-ayrı Telegram kanallarında paylaşılan videolara baxırıq ki, nə qədər sayda Rus hərbçiləri könüllü təslim olurlar, nə qədər Rus hərbçiləri bu xüsusi belə deyək də, əməliyyat nəticəsində həlak olubdur. Heç şübhəsiz ki, ərazini tərk edən vətəndaşlar da baxma, nə qədər də biz desək ki, Rusya, Ruslar, Ukraynlar qardaş xalqlardır filan da, amma 2 illik bu müharibə o qardaş xalqların bir-birinə olan nifrətini əm uşağı, dayı uşaqlarından daha qəliz olduğunu, daha mürəkkəb olduğunun bariz nümunəsidir. O baxımdan yəni həm insan ikisi baxımından, həm dəymiş maddi ziyansə o 500 milyonun üzərindən mən deyərdim ki, bəlkə də 5 dəfə yox, 10 dəfə daha çoxdur. Çünki işğal olunan ərazilərdə qalan sərvətlərin hamısı itki sayılır. Dəymiş maddi zərər sayılır. İstər oradakı belə deyək də daşınar daşınmaz əmlak formasında olsun, istər oranın təbii sərvətləri formasında. Yəni bayaq qeyd elədiyim kimi Ukrayna tərəfi orada uzun müddətli müdafiə xəttini yarada bilərsə, ərazinin sərvətləri heç şübhəsiz ki, ilkin növbədə belə deyək də qarət üçün daha əlverişli olacaq ki, oranın yəni bu bütün müharibələr üçün xarakterik olan bir məsələdir. Mən Ukrayna tərəfini belə deyək də qarətçilikdə tam eləmək istəmirəm. Hətta birinci Qarabağ müharibəsindən sonra mənfur qonşularımızın azərbaycanlıların evlərinin daşına qədər söyüdüyünü biz şahid olmuşuq. O cümlədən də ikinci dünya müharibəsində də, birinci dünya müharibəsində, yəni bu müharibənin təbiətidir. İşğal olunmuş yerlərdə nə addımlar ata bilər? Yəni ki, çünki biz həmişə, yəni Putinin bir xarizmasına, bir Putinin personasına baxanda bilirik ki, yəni bu, o persona, bununla barışmaya biləcək adamdır bu, da. Yəni persona, bu xarizma çizilmiş vəziyyətdədir. Mən elə gəlir ki, Rusiya siyasi elitası indi daha soyuqqanlı qərar qəbul etsə, belə deyək də, Azərbaycan xalqının çox gözəl bir atalar sözü var, deyir ziyanın yarısından qayıtmaq da xeyirdir. İndi Rusiya nə dərəcədə bu ziyanın yarısından qayıda biləcəkmi, qayıda bilməyəcəkmi? Hətta biz elə dəfələrlə Laf TV-nin efirindən də mən qeyd eləmişəm ki, Birinci Dünya Müharibəsində Osmanlı İmperiyasının başına gətirilən proseslər hazırki mərhələdə Rusiya üçün hazırlanır və Rusiyanı eyni aqibət, eyni tali gözləyir. Elə müharibənin ilk günlərində Rusiyanın xüsusilə də Avropa banklarında, Avropadakı nəqd vəsaitinin 400 milyarddan yuxarı vəsaitinin dondurulması, Rusiyanın strateji məhsullarının Avropa bazarlarına çıxarılmasının qarşısının alınması, xüsusilə də Rusiyanın həm sənayedə, həm də hərbi sənayedə istifadə elədiyi texnoloji avadanlıq hissələrinin, xüsusilə də CIP texnologiyasının Rusiya satılmasının qadağan edilməsi Rusiya üçün kifayət qədər ciddi maliyyə və iqtisadi zərbələr idi, problemlər yaradırdı və ardınca da 2 ildən artıq da davam edən bu müharibə Rusiyanın həm ordusunun, həm də cəmiyyətinin mənəvi psixoloji cəhətdən depressiyası alıbdır. Çünki Rusiya tərəfinin düzü biz buna bir mənalı belə deyək mötəbər mənbə kimi qəbul edə bilmərik. Yəni mübahisələndirə biləcək məsələdir.
Mən istəməzdim ki, bizim hörmətli izləyicilərimiz bizi anti-Rusiya fikirləri səsləndirən kimi qəbul eləsin. Biz prosesi sadəcə bu cürə görüb, bu cürə də dəyərləndiririk. Ukrayna tərəfinin açıqlamalarına görə artıq Rusiya tərəfinin hərbi itkiləri 500 minin üzərindədir. Bu, Rusiya ordusunun çox əhəmiyyətli bir hissəsidir və nəzərə alsaq ki, belə deyək də, bu itkilər Rusiya ordusunun uzun müddətli formalaşmış kontingentinin itkiləridir və o cümlədən onun bir hissəsi də yeni xidmətə çağrılmış elə birinci Qarabağ müharibəsinin sonlarına doğru Azərbaycanda da belə bir oxşar reallıq vardır ki, insanları küçələrdə, bazarlarda o dövrün ifadəsidir, ablava deyirdilər. Yəni elə belə deyək də, ələ keçirdikləri yerdə də avtobuslara mindirib cəbhə xəttinə göndərməsi. Yəni, bugün oxşar vəziyyət Rusiyada yaşanır və belə insanlardan da hər hansı bir döyüş hazırlığı, mənəvi psixoloji, ruh yüksəkliyi, vətənə sevgi, düşmənə nifrət hisslərinin olması real deyil, inandırıcı deyil. Hətta mən deyərdim ki, birinci Qarabağ müharibəsində belə insanlara vətənini düşmən işğalından qoru, millətinin düşmən əlinə əsir düşməsinin qarşısını al kimi insanın o sarı simlə toxunacaq sözlər deyilsə, bir gün Rusiya vətəndaşlarının başqa bir ölkənin ərazisini işğal eləməyə göndərilir. Başqa bir ölkənin insanların öldürməsinə göndərdi deyən, ona görə o insanlarda mən hesab eləmirəm ki, döyüş əhvaliyyəsi yüksək ola bilər. Həm də nəzərə alsaq ki, bu günlərin daha çox müharibəyə cəlb olunan insanlar qeyri-ruslardır. Bu, onların döyüşməsinin, döyüş əhvaliyyəsinin daha doğrusu tamamilə sıfırlanmasına gətirib çıxarır. Yeri gəlmişkən, mən dünən sosial şəbəkələrdə belə bir maraqlı məlumat oxudum ki, Asetinlər artıq Moskvaya rəsmi surətdə öz etirazlarını bildirirlər ki, onsuz da Asetin xalqı azsaylı xalqdır və Asetin gənclərinin bəli, Ukrayna cəbhəsində məhv edilməsi bizim milli soyqırımımızdır, bizim milli genofondumuzun məhv edilməsidir. Asetinlər sayı 100 minlərlə ölçülən bir etnik toplumdur. Rusiyada elə xalqlar var ki, onların sayı 10 mindir, 20 mindir, 30 mindir. Yəni, belə xalqlar üçün gerçəkdən bu bir milli soyqırımdır, bu, milli bir genofondun tamamilə məhv olunması bir siyasətidir ki, bunun arxasında bilmirsiniz, plansız bir siyasət qurbanlardır, yoxsa hansısa bir planlı siyasətin qurbanlarıdır bu. Görürlər ki, asimilasiya eləyə bilmirlər bu azsaylı xalqları, bu cürə müharibələrlə onları tamamilə sıradan çıxardılar. Nəzərə alsaq ki, müharibəyə gedənlərin mütləq əksəriyyəti gənclər və orta nəslin nümayəndələridir. Yəni, bir gəlmiş, indi mobilizasiya ola bilərmi? Yəni, baxın, belə baxanda, mənə elə gəlir ki, Rusiya, sadəcə müqavilə bağlayırdılar, heç Rusiya, belə deyək, cəmiyyətini də qane edirdi ki, gedəndə indi Rusiya şəhərlərinə, mən bir iki ay olar qayıtmışam, görmüşəm orada, yəni video deyirəm, reklam. Xüsusi reklam lövhələri asılıb və yüksək səviyyədə də pul verirlər, qonorar verirlər ki, gəl müqavilə bağla, get cəbhəyə. Və bununla da adamlar sevinirdilər ki, qoy kim istəyir getsin müqabiləsini bağlasın, təkcə yəni bu məcbur olmasın. Bəli, indi səfərbərlik, səfərbərlik, indi o səfərbərlik ola bilərmi, gözlənilmirsiniz? Əlbəttə ki, artıq Rusiyanın ərazisi 100 min kvadrat kilometr ərazisinin işğal, belə deyək də, Rusiya təbirincə desə, işğal olunması və 1000 kilometrə qədər olmalı, mən səhv etmirəm, yəni cəbhənin uzunluğu. Yəni, belə bir geniş arealda Rusiyanın istənilən istiqamətdə müdafiə xəttinin yarılması, çünki Rusiya demək olar ki, son bir ildə o cəbhə istiqamətindən xeyli irəliyibdir. İrəliyibdir, ona görə də Rus ordusunun oradakı dislokasiya məntəqəsi daimi deyil. Orada yeni müdafiə xəttləri yaranıldı və onlar nə dərəcədə ciddi əks hücum üçün müdafiəyə yararlıdır, yararsızdır. Bunun özü də belə deyək də, mübahisəli ola bilər və hərbi nöqtəyə nəzərdən də əvvəlki müharibə təcrübələri də göstərir ki, irəliyən ordu ciddi müdafiə xətti yarada bilmir. Çünki o hücumda olduğundan müdafiə deyir, hücuma üstünlük verir. Yəni, bu baxımından cəbhənin bütün istiqamətləri bu gün Rusiya üçün həyəcanlıdır və nəzərə alsaq ki, həm də Ukrayna Rusiyanın bir qara dəniz istiqamətində geniş bir aliyalda belə deyək də, qonşuluğu var. Əgər bu günlərin Ukrayna ordusu Kursk istiqamətində hərəkət edirsə Rusiyaya qarşı, oxşar sürpriz hadisələr Qara dənizin istənilən sahilində də baş verə bilər. Yəni, Suxumidən tutmuş, yəni Abxaziyanın sərhədlərindən tutmuş, daha Azov dənizinə, Rostov dona qədər
geniş bir ərazi Rusiya üçün yeni bir cəhbə xəttinə çevrilə bilər. Deməli, əziz tamaşaçılar, bizi 600-dən çox insan canlı yayında izləyir. Lütfən verilişimizi bəyənin və paylaşın. Zaten günün mövzusu Rusiya-Ukrayna cəhbəsi olacaq və əminəm ki, məndən sonra həmkarım Afət Elman qız da bu xəbərlərlə günün sonuna qədər hər halda sizin qarşınızda olacaq. Amma mən qarşımda isə həm də deputatlığa namizəd Talih Əliyevdir və bu gün də belə deyək, namizədlərin təşviqat demək ki, mərhələsi deyək. Bəli, seçki kampaniyasının təşviqat mərhələsi başlayır. Və deməli, necə gedir işləriniz? Hər halda siz bu gündən etibarən belə həm də özünüzü cəmiyyətə təqdim etməlisiniz və sizin seçicilərinizə bir sözünüz, nə qədər yeri gəlmişən partiyanızın namizədi qeydə alındı, alınmayanlar da var təbii ki, çünki bayaq xəbərlərdə oxudum, hətta sizin partiyanın adı çəkilib ki, onun şikayət təmin edilməyib, amma bir nəfər kənar müstəqilliyini sərbəst demək, namizədliyini verən şəxsin namizədliyini bir xanım, qeydə alıb, bir xanımın. Bəli. Buyurun, eşdirik sizi. Təşəkkür edirəm, Ləman xanım, yaratmış olduğunuz bu fürsətə görə. Seçkinin təşviqat mərhələsi bu gecə 00:00-dan başlamışdı və biz də elə seçki qanunvericinin, seçki məcəlləsinin yaratmış olduğu bu imkanlardan gecə 00:03 dəqiqəsindən yararlanaraq 00:00 deyək. Bəli. Sonra isə 5-ci kolon deyərlər. Bəli. 00:00. Çox doğru qeydiyyəsin. 00:03-də. Bəli, biz artıq sosial şəbəkə hesabımızdan seçki üçün nəzərdə tutulan plakatların paylaşımı ilə bu seçkilərin xalqımız üçün, dövlətimiz üçün xeyirli uğurlu olmasını arzulayaraq seçkilərin rəsmən başlandığını həm də öz tərəfimizdən, öz yanımızdan duyurduq. Bundan qısa bir müddət sonra Ümid Partiyasının lideri cənab İqbal Ağazadənin Azərbaycan xalqına bir çağırışı, bir açıqlaması oldu ki, partiyanın 17 namizədi bu seçki kampaniyasında mübarizə aparır və hər bir namizədimizin namizəd olduğu dairədən adları qeyd olunmaqla bu seçkilərdə Ümid Partiyasının namizədlərinə səs verməsinə çağırış olundu və bilirsiniz ki, Ümid Partiyası lideri İqbal Ağazadə üst dönəm millət vəkili kimi hüquqları haqqı tanındığından Azərbaycan Milli Məclisində Azərbaycan xalqını və ona səs vermiş dairənin seçicilərini təmsil edib və Azərbaycanda çox uğurlu bir millət vəkili nümunəsi formalaşdırıbdır ki, bugün o nümunə ən azından Ümid Partiyasının bugün millət vəkilinə namizəd olan hər bir namizəd üçün örnəkdir. Bu şəxslər parlamentdə xalqı təmsil eləmək imkanları qazanacaqsa, həmən o Ümid Məktəbinin ənənəsinə, Ümid Məktəbinin yaratmış olduğu millət vəkili obrazına uyğun olaraq seçici millət vəkili münasibətlərini, o cümlədən millət vəkili dövlət məsələlərində mövqeyini qoruyub saxlayacaq və həmən ənənəni inkişaf elətdirəcəkdir. Sizin də qeyd elədiyiniz kimi, partiyamızın bəzi namizədləri də, baxmayaraq ki, onların sənədində dairə seçki komissiyalarının iddia elədiyi kimi problemlər qeyd olunur. Amma biz hesab edirik ki, qarşı tərəfin, yəni dairə seçki komissiyalarının bu mövqeyi səmimi deyirlər. Çünki sadalanan rəqəmlər, hətta mən indi istər dünənlərin MSK-yə sənədini təqdim etmiş olduğumuz 34 saylı Xətai 2-ci seçki dairəsində olan Nuran Tağıyevin imzaları ilə bağlı dairənin gətirmiş olduğu arqumentləri biz yetərli saymırıq və ona görə də Mərkəz Seçki Komissiyasına şikayət etmişdik bununla bağlı. İstər bizim Gəncə şəhərindən Gəncə Samux Geranboy 41 saylı seçki dairəsində olan namizədimizin Akşin bəy ilə bağlı təsəvvürünüzü götürün, adamın öz doğmalarının ona vermiş olduğu imzaları saxta adlandırırlar. Yəni, hesab edirəm ki, mən bunu dünənlərim Mərkəz Seçki Komissiyasında bizim şikayətə qulaq asıldıqdan sonra, dinlənildikdən sonra mənə yaradılan şərait zamanı söz deyəndə bildirdim ki, seçki kampaniyasının bir ay geridə qalır və biz bu bir ay ərzində seçkinin iki mühüm mərhələsini adladıq. Namizədlərin irəli sürülməsi və qeydə alınması mərhələsi ki, sabahdan növbəti mərhələ, təşkilat mərhələsi başlayır. 30-dan yuxarı namizədi olan Ümid Partiyası seçki kampaniyasının bu ilkin mərhələsində heç ciddi problemlərlə rastlaşmadıq. Yəni, namizədlər düzdür, dairələrdə bunu da bizə dostcasına
səmimi formada ifadə edirlər ki, təkcə indiki seçki deyil, biz əvvəlki seçkilərdən də alışmışıq ki, Ümumi Partiyası tərəfindən təqdim olunan sənədlər seçki məcəlləsinin bütün normalarına, bütün standartlarına uyğun təqdim olunur. Ona görə bəzən adam heç ona sonradan baxmaq istəmir. Yəni, bu qədər siz buna əməl edirsiniz. Yəni, elə bir problem yaradılmadı. Sonra biz imza vərəqələrini götürüb, imza vərəqələrini də tamamlayıb, bu sənədlərlə yanaşı əmlak və gəlir vergisi haqqında sənədləri də təqdim edəndə bu cürə problemlər olmadı. Görünür, siz bilirsiniz ki, 1500-dən yuxarı namizət vardı 1 sentyabr növbədən kənar parlament seçkilərinə bağlı. Onun 1000-dən yuxarısı da artıq qeydə almış namizətlərdir. Ağır prosesdir. Bir ay içərisində mən həqiqətən də bu prosesin ağır olduğu qənaətindəyəm. Könül istərdi ki, əvvəlki dövrdə olduğu kimi seçki kampaniyasının müddəti 2 aydan, yenidən 4 aya mı qədər, 6 aya mı qədər, hətta dünyanın ən demokratik ölkəsi olan Amerikada seçkilər bir il öncədən başlayır. Yəni, bəzən deyirlər ki, seçki kampaniyasına siyasi partiyalar il boyu hazır olmalıdır, nəinki seçki kampaniyasına. Amma bu prosedurlar onu göstərir ki, zamanın azlığı istər-istəməz o məsul qurumlara bəzən öz vəzifə səlahiyyətlərini sona qədər soyuqqanlı, sona qədər daha diqqətlə yerinə yetirməsinə mani olur. Müddət tamamlanır, kifayət qədər müraciətlər daxil olunubdur. Hər bir namizəd üçün 500 imza, bir dairədə əgər 10 dənə namizəd sənə təqdim edirsə, bu 5000 imza deməkdir. Yəni, bu kifayət qədər mən hesab edirəm ki, bir ay ərzində baxılması ağır olan bir prosesdir. Ona görə də bu da elə bu seçkidən doğan bir bizim düşüncəmizdir ki, yenidən bəlkə də seçkinin müddətinin uzadılması seçki kampaniyasının özünün daha, belə deyək də, seçki məcəlləsinin tələblərinə nöqtə-nöqtə, virgül nə qədər əməl olması baxımından faydalı ola bilərdi. Biz sözün açığı, həm istər o şikayətini elədiyimiz yoldaş olsun, istər Akşin bəy olsun, istər bunu bizim dəyərli sosial şəbəkə istifadəçilərimiz, internet televiziya izləyiciləri, o cümlədən Laf TV-nin daimi izləyiciləri və siz də yaxşı tanıyırsınız, Ümid Partiyası İdarə Heyətinin üzvü və partiya sədrinin müavini olan Elman Abbasovun belə namizədliyi qeydə alınmadı. Hansı ki, Elman bəy 15 ilə yaxındır ərazisində yaşadığı Nərmanov 19 saylı 1-ci seçki dairəsindən deputatlığa namizəddir və ərazinin sakinlərini uşağından o məşhur Azərbaycan bir söz var, deyir, məməyəndən pəpəyənə qədər. Bu ərazinin insanları Elman bəyi çox yaxşı tanıyır, Elman bəy o insanları çox yaxşı tanıyır. Yəni, Elman bəy üçün orada 500 imza yığmaq problemli bir məsələ deyil, amma təəssüflər olsun ki, Dairə Seçki Komissiyası Elman bəyin də imzalarında dırnaq arası problemlər aşkarlayıbdır və onların qeydə alınmasından imtina edibdir. O cümlədən digər bir neçə namizədlərimiz də var ki, onlarla da bağlı imtinalar var və biz seçki məcəlləsinin, Azərbaycan Respublikasının müvafiq qanunvericiliyinin tələblərinə uyğun olaraq hər bir namizədimizin hüquqlarının sona qədər müdafiəsi olma istiqamətində gərəkilən hüquqi prosedurlardan keçmək mərhələsindəyik. Qeydə almış namizədlərimizin isə qeyd elədiyim kimi seçki kampaniyası axşam 00:00-dan başlayıbdı və bizim elə mənim özümün namizəd olduğum 15 saylı Yasamal 1-ci seçki dairəsinin demək olar ki, məntəqələrin üstə ikisinə qədərində artıq bizim plakatlarımız asılıbdı dünən gecədən etibarən və qalanları da bugün gün ərzində tamamlanmalıdır. O cümlədən bizim digər namizədlərimiz və dünən gecədən başlamayan namizədlərimizin də artıq plakatları bugün gündüz saatlarından başlanılıbdır. Həm onu biz sosial şəbəkə hesablarından izləyirik, həm də partiyanın WhatsApp qrupları var ki, o WhatsApp qruplarında biz namizədlərimizin artıq bu prosesi başladığının şahididir. Şübhəsiz ki, vaxt azdır, 21 gündür, 21 günün bir günü gedir. Biz qapı-qapı seçki kampaniyasına da daha çox üstünlük verəcəyik. O cümlədən seçicilərimizlə sosial şəbəkələr üzərindən onlayn təmaslardan daha çox faydalanmağa çalışacağıq. Bu bizim Ümid Partiyası olaraq seçki strategiyamızın tərkib hissələrindəndir və hər bir dairənin özünün namizədlərin seçicilərlə görüşüsü müəyyənləşdirdiyi açıq və qapalı məkanlar var. Biz hər bir namizədimizə bundan bağlı partiya lideri cənab İqbal Ağazadənin də tövsiyəsi olub ki, hər bir namizəd öz namizəd olduğu dairədən
həmən açıq və qapalı yerlərin ünvanlarını əldə etsin. Çünki ortalama bir dairədə ondan üzərində namizəd olduğundan həmən ərazilər növbəli əsasına bölüşdürülməlidir. Biz çalışacağıq ki, həmən o müəyyən olunmuş açıq və qapalı məkanlardan da istifadə edək. Amma sözün açığı, bu seçki kampaniyası ilin elə bir fəslinə düşüb ki, o qədər havalar isti keçir ki, vətəndaşların kütləvi toplaşmaq üçün həvəsi yoxdur. Həm də kütləvi toplaşılacaq yerlərdə bir növ, belə deyək də, o havasızlığın olması ən uyğun saatlar günün sonlarıdır ki, biz də bu saatlarda daha çox qapı-qapı kampaniyasına üstünlük verəcəyik. Hər bir namizədimizin bu kilitləri hazırlanıb, ayrıca onların barəsində şəxsi məlumatlar, o cümlədən partiyanın proqramı və partiya liderimizin dairənin, həmin dairənin seçicilərinə, namizədimizlə bağlı müraciəti öz əksini tapır. Namizədin müəyyən fotoşəkilləri var ki, bu kilitlərdə biz çalışacağız ki... İnandıra biləcəksiniz seçiciləri? Bilirsiniz, Ləman xanım, bugün dairədən dairəyə dəyişilir. Mən indi... Əslində, bu mənim hüququmdur, belə desək, oponentlərim haqqında həm də belə deyək də bir əks fikir səsləndirmək, amma mən bu barədə geniş danışmaq istəmirəm. Xüsusilə də biz... Kimdir əsas ciddi oponentiniz? Valla, ciddi, qeyri-ciddi mən bölmək istəməzdim. Dünən axşam, belə deyək də, bizim üçün hamısı rəqibdir. Hamısını bir gözlə görürük və hamısını Azərbaycan qanunvericiliyinin müəyyənləşdirdiyi çərçivədə, Azərbaycan əxlaqına, Azərbaycan mənəviyyatına uyğun çərçivədə mübarizə aparmağa düşünürük. Ona görə də heç birini bir-birindən ayırmırıq. Amma mən namizədlər arasında dünən gecə bizim komandamız əraziyə o bizim plakatları yapışdırarkən mən özüm də onlarla bir yerdə idim. Günün son, daha doğrusu belə deyək, səhərə doğru yapışdırılan lövhələrdə biz 5 nəfər namizədin plakatlarını gördük. Onlardan demək olar ki, digər üçü belə deyək də, yəni özümü də o qədər gənc saymıram. Gənclərimizdir, bu sevindirici haldır ki, gənclər ölkənin siyasi həyatında iştirak edəm. Amma təəssüf doğuran odur ki, hətta MSK sədri Məzar Pənahovun da açıqlamasında namizədlərin mütləq əksəriyyəti müstəqildir. Bilirsiniz, əgər parlamentdə təmsil olmaq, bu milləti layiqincə təmsil eləmək yaxşı bir işdirsə, bir vətəndaşlıq borcudursa, o yola gedən yol, mən deyərdim ki, siyasi partiyalardan keçmələrdir. Uzun müddətli olmalıdır. 2005-ci ilin parlament seçkilərində, o zaman mənim namizədliyim Ağdam Ağzəbədli Seçki İdarəsi idi, 83 sayılı. Seçicilərlə görüşdə mən bildirdim ki, biz 7 nəfər namizədik və 7 namizədin hər birinin bir peşəsi var. Seçkinin səhərisi seçilən şəxs gedib Milli Məclisdə oturacaq, az və ya çox dərəcədə siyasətlə, qanunvericiliklə o məşğul olacaq. Digərləri yenə gedib əvvəlki peşəsi ilə məşğul olacaqdır. Mən seçilməsəm də, mən yenə siyasi fəaliyyətlə məşğul olacağım və yenə də imkanlarım daxilində, bacardığım qədər, düşündüyüm qədər, bildiyim qədər cəmiyyətimizin, dövlətimizin maraqlarının siyasi lobbisliyinlə məşğul olacağım, siyasi maraqlarının qorunmasına məşğul olacağım. O gündən bugünə 19 il vaxt keçir və sonrakı seçkilər kampaniyasında da qatıldıq, iştirak elədik, seçilmədik, amma yenə usanmadıq. Bu bizim üçün bir yoldur, bizim üçün bir mübarizədir. Amma bəzi insanlarımız, bunlar gözəl ziyalılarımız da ola bilər, bunlar iş adamları da ola bilər. Hətta Azərbaycan parlamenti belə gözəl ziyalılarla, belə imkanlı iş adamlarıyla çox zəngin olubdu zamanında ki, hətta deputat olublar belə. Yenə də millətin problemlərinə, millətin məsələlərinə toxunmayıbdır. İnandırım sizi, bizim millət vəkili olubdur, 5 il millət vəkili olub, 5 dəfə tribunadan çıxış eləmirdi. Yəni, mən o baxımdan yaratmış olduğunuz bu fürsətdən istifadə edib, həm 15 saylı Yasamal 1-ci Seçki İdarəsinin seçicilərinə, həm də Tövlükdə Ümid Partiyasının namizədləri olan və olmayan, o dairədən ki, siyasi partiya funksionerləri namizəddir, onların arasından daha çox seçim edin. Çünki o insanlar bu yola qədərini bağlamış, bu yoldan millətin, dövlətin problemlərini həll eləmək istəyən insanlardır. Mən siyasi partiyalar deyərkən heç də Yeni Azərbaycan Partiyasının namizədlərini nəzərdə tutmuram. Çünki parlamentdə müxalifət nə qədər çoxluq təşkil edərsə, o ölkə idarəçiliyində
hakimiyyətin qolları arasında bir balans yarada bilər ki, və bu da sonuçta xalqımızın, dövlətimizin, dəyərli seçicilərimizin maraqlarına daha çox xidmət eləmiş olar. Əks təqdirdə biz uzun illərdə şahid oluruq ki, Azərbaycan parlamentində Yeni Azərbaycan Partiyası dominantlıq təşkil edir və istər hər il dövlət büdcəsinin növbəti ilin büdcəsi qəbul olunarkən, istər keçən ilin dövlət büdcəsinin müzakirəsi olunarkən, nəinki saatlarla, günlərlə çəkməli olan bu fundamental qanunların müzakirəsi dəqiqələrlə yekunlaşır. Uzun-uzadı müzakirələrə səbəb olmur. Olmamasında başlıca səbəbi etik baxımdan doğrudur. Çünki Yeni Azərbaycan Partiyası hökumətinin təqdim elədiyi sənədi Yeni Azərbaycan Partiyasının ağırlıq təşkil edir, parlament qəbul eləməlidir. Etirazı varsa, onun partiyanın digər qurumlarında, digər müstəvilərdə etməlidir. O müstəvi o deyil. Ona görə də mən, dəyərli seçicilər, hörmətli Azərbaycan xalqı, sizdən dəfələrlə hətta xatırlayırsınız, çağırışımız olubdur bu studiya vasitəsindən ki, Ümid Partiyasını bəyənməyə bilərsiniz. Bugün qeydiyyatı olan 25 partiyanın 25-ini də bəyənməyə bilərsiniz. Amma özünüz siyasi proseslərin içərisinə gəlin, yeni siyasi təşkilatlar yaradın. Mən xüsusən də o dediyim o 15-ci dairənin o üst gənc namizədinin timsalında seçkilərə qatılmış bütün müstəqil namizədlərə səslənirəm. Seçmək, xalqı təmsil eləmək gözəl bir hissdir, gözəl bir duyğudur, şərəfli bir öhdəlikdir. Amma bu təkcə parlament seçkilərindən olmamalıdır. Bu yolu bir qədər bilərək, bir seçim bilərək davamlı olmalıdır, ardıcıl olmalıdır və xalq sizi oradan tanımalıdır və oradan sizə səs verməlidir. O ki, qaldı bizim dairədən, belə deyək də, əvvəlki millət vəkilinə sözün açığı, mən deyərdim ki, biz imza toplama mərhələsində də, hətta dünən gecə plakatların yapışdırılmasında ilk plakatı yapışdırılan namizədlərdən biri idi, keçmiş millətvəkili. İnsanların daha çox narazılığını, daha çox belə deyək də, aqressiyasını görürdük. Ülvi Quliyevdir. Son iki dönəmdə, 4, səhv etmirəmsə, 5 dəfə Azərbaycan Milli Məclisində təmsil olunubdur. Son iki dönəmdə də 15 saylı yasamaldan parlamentdə təmsil olunubdur, amma yenə deyirəm, imza yığma mərhələsində hətta bəyək bir sual elədiniz, deyək ki, inanırsınızmı seçiciləri inandırmağa? İnamımız azalıb. İnamımızın azalmasının başlıca səbəbi bundan əvvəlki millət vəkillərinin millətə vəkillik etməməsidir.